Kürdəmir Regional Mədəniyyət İdarəsi, Füzuli Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Səngərlik Kənd Kitabxana Filialı təqdim edir. Ümumdünya Qaçqınlar Günü BMT Baş Assambleyası 4 dekabr 2000-ci ildə iyunun 20-sinin Ümumdünya Qaçqınlar Günü kimi qeyd edilməsinə dair qətnamə qəbul edib. BMT'nin açıklamasına göre hazırda dünyada 15,4 milyon insan kaçkınlık hayatı yaşayır ve onların sayı artmakta devam edir. Beynəlxalq Kaçkınlar Günü Azerbaycan'da da her yıl geniş qeyd edilir. Bu ise heç de təsadüfü değil. Belə ki, Azerbaycan xalqı bir əsrdə 4 dəfə ermənilər tərəfindən soyqırma məruz qalıb. Tarixi torpaqlarına təcavüz edilib, nəticədə minlərlə soydaşımız qaçqına çevrilib. Sonuncu dəfə 250 min etnik Azerbaycanlı Ermənistandakı tarixi torpaqlarından qovulub, Azerbaycana pənah gətirib. 700 minə yaxın soydaşımız isə Dağlıq Qarabağdan və Ermənistan silahlı qüvvələrinin işğal etdiyi 7 rayondan didərgin salınaraq ölkənin 67 rayonunda 1600 məntəqədə müvəqqəti məskunlaşıblar. Bundan başqa, ölkəmizdəki qaçqınların təxminən 50 mini Fərqanə hadisələri vaxtı Orta Asiyadan gələn Aksika türkləri, 11 minə yaxını isə sığınacaq axtaranlardır. BMT'nin açıklamasına göre dünyada 15,4 milyon kaçkının 5'te 4'ü kasıb ülkelerin payına düşür. Kaçkınların ümumi sayının 4'te 1'inden bir kadar çoxu ise 3 ülkeye, Pakistan, İran ve Suriye'ye aittir. Beynəlxalq hüquqa göre kaçkın statüsünü itiren hallardan biri diğer ülkenin vatandaşlığını kabul etmektir. Hazırki şeraitde bu şəxslər beynəlxalq alemde kaçkın kimi tanınmırlar. Qaçqın o kəsdir ki, vətəndaşı olduğu ölkənin himayəsindən istifadə edə bilmir. İrqi əlamətinə, milliyyətinə, müəyyən sosial qrupa mənsubluğuna, siyasi əqidəsinə və dini etiqadına görə təqiblərə məruz qalır. Bizim ən böyük arzumuz odur ki, Azərbaycan qaçqınları öz yurt və yuvalarına getsinlər, dönsünlər.